Azərbaycanda internetdən daha çox gənc nəsil istifadə edir. Yaşlı nəsil passivdir bu sahədə. Soruşanda da deyirlər ki, bəzən ərinirlər öyrənməyə, bəzən həvəsləri olmur. Deyirlər, işin gücün əlindən kimdir internetə maraq göstərən? Yəni, internetə yaşlı və orta yaşlı nəsildə çox az maraq var. Bu da özünü onda göstərir ki, sosial şəbəkələrə gənclər dominantlıq edirlər. Yaşlı nəsil də daha çox yaşı bəhanə götürür. Yəni yaşı səbəb kimi göstərir ki, hər şey yaşımız o yaş deyil. Bizim nə internetdə, bizim internetdə nə işimiz var? Əslində isə elə sizin internetdə işiniz olmalıdır. Çünki dünya bu gün internetdədir. İnternetlə ayaqlaşmasaz dünyadan geri qalmış olacaqsınız. Bax belədir vəziyyət. İndi sizə bir nəfəri göstərəcəyik. Bir nəfərlə sizi tanış eləyəcəyik. Bu insan dünyada ən yaşlı YouTuber'dır. Bu insan sübut eləyir ki, yaşı səbəb kimi göstərmək sadəcə bəhanədir. İnternetdən baş çıxarmaq, interneti öyrənmək heç vaxt gec deyil. Yeməklərin videosu Country Foods adlandırılan şəxsi YouTube hesabına yüklənir və YouTube-dan onu nə az nə çox, tam 300 mindən çox insan daimi olaraq məndən soruşurlar ki, hardan öyrənmisən belə bişirməyi, bu yaşda necə bacarırsan? Onlara deyirəm ki, mən çox güclüyəm və heç kimdən deyil, özüm öyrənmişəm yemək bişirməyi. Belə deyir Mastanamma nənə. Dediyinə görə, yeməklərinə dad verən əsas amil mətbəxinin ədviyyatlarıdır. Mətbəx isə bağ-bağçadır, tarladır. Ən çox tərəvəzlərdən, mərcidən, balıqdan, yumurtadan istifadə edir. Xüsusilə yumurtadan geninə boluna yararlanır. Dediyinə görə, ömrünün uzun olmasının bir səbəbi də məhz yumurtadan və ədviyyatlardan çox istifadə etməsidir. İçində bişirilən toyuq ətidir. Biz toyuğun içini doldurub ləvəngi hazırlayırıq. Mastanamma nənə isə toyuğu qarpıza doldurub indiski ləvəngi hazırlayır. Gəlin, yeri gəlmişkən bu yeməyin necə hazırlanmasını qısaca sizinlə bölüşək. Siz də görün 106 yaşlı YouTube qəhrəmanı olan qadının bacarığını. Deməli, öncə bir qarpızı götürüb, kəsib, içini oyub çıxarırlar. Daha doğrusu, içini yeyib bitirdikdən sonra keçirlər yeməyin digər hissəsinə. Hissələrə bölünmüş toyuq ətinin üzərinə biber, pomidor, soğan, qırmızı istiot və müxtəlif ədviyyatlardan əlavə edib onu yaxşıca qarışdırırlar. Sonra ora biraz bitki yağı da əlavə edilir. Ardınca Mastanamma nənə bu qarışığa biraz zəncəfillə sarımsaq və yerli göyərti növlərindən əlavə edir. Gözə yarı seçir. Hər halda 100 illik təcrübə bu mövzuda səhv eləyə bilməz. Bu qədim Hind bıçağı isə onun sahib olduğu ən faydalı əşyalardan biridir. Bu ailə süfrə örtüyü və ya qab əvəzinə banan yarpaqlarından istifadə edir. Onlar yeməklərini əllə yeyir. Çəngəl, bıçaq və qaşıq onlara yaddır. Mətbəx adamlarına isə bir tövsiyəsi var. Deyir, ədviyyatlardan bol istifadə edin ki, yeməkləriniz ləzzətli olsun. Bax belə,
Mastanan Manənə ömrünün 106-cı baharında bir YouTube fenomenidir və ömür vəfa etsə, hələ çox ləzzətli yemək reseptlərini öz izləyicilərinə təqdim eləyəcək. Bizim də bir arzumuz var. Heç vaxt xəstələnməsin Mastanan Manənə. Hələ neçə belə baharlara çıxsın, neçə nəvə nəticəsinin qarnını doyursun.